Hər il yaşadığımız Ramazan ayı əslində cənnətdən bir parçadır. Allah Teala bu cənnət parçasını yandırıcı cəhənnəmə bənzər maddi həyatımıza daxil etməklə bu ayda bizə ilahi süfrənin başında oturmağa nəsib etmiş, cənnətə daxil olmağa fürsət yaratmışdır. Bəziləri sadəcə həmin 30 günü cənnətdə olurlar. Bəziləri həmin 30 günün bərəkətinə bütün ili, bəziləri isə bütün ömürləri boyu özlərini cənnətdə hiss edirlər. Çox təəssüf olsun ki, onun kənarından xəbərsiz halda keçənlər də var. Həqiqətən də inkişaf etmiş və kifayət qədər istedad sahibi olan bir insanın belə bir əzəmətli süfrədən istifadə etmədiyini görən şəxsin təəssüflənməyə haqqı var. Mübarək Ramazan ayının həqiqi mahiyyəti məhz budur.